Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Şamaxıda da Cırtdan Nağıllar Aləmində adlı ailəvi mega-şou təşkil edilib. Uşaqların milli ruhda böyüməsi, eyni zamanda da onların bəşəri dəyərlərə hörmət ruhunda tərbiyə almasına xidmət edən ailəvi mega-şou maraqla qarşılanıb. Şounun süjet xəttinə əsasən valideynləri cırtdanı evdə qardaşı ilə birlikdə qoyaraq gedirlər. Bir müddət sonra cırtdan qardaşını itirir və sonra onu axtarmağa başlayır. Qara qüvvələrə öz xeyirxahlığı ilə qalib gələn cırtdan tamaşaçılara yadda qalan və əlvan təəssürat bəxş edir. Göydən düşən ulduzlar, səmaya pərvaz edən əlvan pərilər cırtdanla birlikdə tamaşaçıları sehirli aləmə aparır. Şounun sonunda cırtdan qardaşına qovuşur və Məlik Məmmədlə əjdahanın köməyi ilə qara qüvvələr tərəfindən tilisimlənmiş yeni ili geri qaytarırlar. Çox maraqlı idi. Hələ oyunlarını demirəm. Onlar uşaqlar çox sevindilər. Mən də bura sevindim. Uşaqlar sevindilər. Çox maraqlı idi. İstəyirik ki, tez-tez olsun bunlar bu tədbirlərdə. Mən nəvəmlə gəlmişəm. Çox maraqlı keçdi. Nə qədər uşaqlarda sevincli əhval-ruhiyyə yarandı. Hələ də şounun qəhrəmanların təəssüratı ilə yaşayırıq. Minnətdarlığımı bildirirəm baxça uşaqların adından, məktəb uşaqların adından. Arzu edərdim ki, belə şou qədim Şamaxımızda tez-tez təşkil olunsun. Şouda 300-ədək əlvan kostyum, 120-ədək müxtəlif oyuncaqdan istifadə edilib. Cırtdan Nağıllar Aləmində adlı ailəvi mega şousuna giriş pulsuz olub. Bu qərar veriləndə ki, cırtdan şounu bütün bölgələrdə biz gəzməliyik. Leyla xanımdan bu təklif gəldi və mütləq şəkildə vurğulandı ki, bu konsertlərə biletlər satılmayacaqdı. Bütün uşaqlar bu şounu görə bilsinlər. Biz tamamilə başqa əhval-ruhiyyə ilə bu işlərə qatılmışıq. Düşünürəm ki, inşallah olar, yəni ki, bu sevinci bütün ölkə görməlidir, hamı yaşamalıdır. Bu təşəbbüs bir daha sübut edir ki, humanistlik və xeyirxahlıq dəyərlərini fəaliyyətində əsas meyyar kimi müəyyən edən Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva gələcəyimiz olan uşaqların milli ruhda böyüməsi, eyni zamanda onların bəşəri dəyərlərə hörmət ruhunda tərbiyə almasına mühüm töhfə verir. Qeyd edək ki, bundan öncə Cırtdan Nağıllar Aləmində mega şousu Qusarda təşkil edilib. Cırtdan bölgələri gəzir! Samir Cəbiyev, Mirislam Əhmədoğlu, ATV Xəbər.